Salam əziz şəkdər, əziz balalar, Qubanın Rastov kəndindən sizləri salamlayıram. Demək, buraya istirahətə gəlmişəm, amma yenə də əşyaları gətirmişəm ki, biraz vaxt ayırıb bu dərslər keçək. Dərsimiz bugünkü kompleks ədədlər. Kompleks ədədlər Z bərabər A üstə qəl B İ şəkildədir. Burada, demək, düzbucalı koordinat sistemini bunu çəkmişik. A və B nədir? A ədədi kompleks ədədin həqiqi hissəsidir. B ədədi isə kompleks ədədin xəyali hissəsidir. Və yaxud Z bərabər bu cür də verə bilər. X üstə gəl, Y, İ şəkildə verə bilər. İndi burada İ nədir? İ sırf xəyali ədəddir. Deyək ki, məsələn, tənliklərdə bizim qarşımıza çıxırdı ki, məsələn, X kvadratı bərabər 9 və ya x kvadratı tutalım, üstə gəl 9 olsun, bərabər 0, x kvadratı bərabər olurdu, mənfi 9-a. Buradan kök çıxmırdı, həqiqə ədədlər çoxluğunda bunu qeyd edirdik, boş çoxluq. Amma buradan bir zərurət yarandı ki, yeni bir ədəd anlayışı daxil olsun, həqiqə ədədlər çoxluğumuzu genişləndirilsin. Kompleks ədəd anlayışı ortaya gəldi. İ sadəcə kompleks ədəddir. Baxın bura. İ-nin kvadratı mənfi 1 götürüldü. Mənfi 1. İndi bunun, bu tənliyin həqiqi ədədlər çoxluğuna deyək ki, məsələn, deyir, həlli yoxdur. Düzdür mü? Daha doğrusu belə deyək də, həqiqi ədədlər çoxluğunda həlli yoxdur və ədədlər anlayışına yeni bir kompleks ədəd anlayışı əlavə olundu. Bunu biz mənfi 1 vur 9 kimi götürə bilərik. Mənfi 1-in yerinə i kvadratı yazanda olur i kvadratı vur 9. Yəni x bərabər 9 i-nin x kvadratı bərabər 9 i-nin kvadratı. Buradan da hər tərəfdən kök alsaq, x bərabər müsbət mənfi kök altında 9 i kvadratı eləyir. 9-dan kök 3 çıxır, i kvadratından kök ilə 2 çıxır. Demək belə, i haqqında biraz yenə tanış olamazsın. İ elə belə deyək də, i-dir. İ-nin kvadratı oldu mənfi 1. İ-nin kubu mənfi i-dir. Niyə? İ kubu bərabər. İ-nin kvadratı vur İ. İ kvadratı mənfi 1 qəbul olunub. Mənfi 1-i vururam İ-yə, edir mənfi İ. Bax, oradan alınır. İndi İ-nin üzərində 4. Bu 1-dir. Yadınızda, bu 4 dənə mütləq yadınızda qalsın. İndi bu İ-süz 4-ün 1 olduğu haradan alınır? Onu da deyək. İ-süz 4 İ kvadratının kvadratıdır. Çünki 2-nin 2-yə vurunu 4 eləyir. İ kvadratı nədir? Mənfi 1-dir. İ kvadratı mənfi 1-dir. Bunun yerinə yazıram mənfi 1. Üzərində də kvadrat. Mənfi 1-in də kvadratı aydın məsələdir ki, müsbət 1 olacaq. İndi bir də görüm, rahat görünür aşağı. Hə, görünür. İ üstü 4. Baxın, İ üstü 4. Üzərində N olsa. İ üstü 4-in. Bu da 1 olacaq. Yəni, İ üstü 4-in, İ üstü 4 üzərində N. İ üstü 4-ün cavabı nədir? 1-dir. Bu da olur 1, 1-in də üzərində N olsa, 1-in üzərində nə olur olsun? Hansı natural ədəd olur olsun? Hansı rasional ədəd olur olsun? Onun da cavabı nədir? 1-dir. Yəni, buradan bir çıxır, məsələn, İ üstü 4. Bir də baxaq. İ üzərində 4, İ üzərində 8, İ üzərində 12. Bunların hamısı nə oldu? 1 olacaq. Davam edək, məsələn, bəzi rəqəmlərə baxaq. Məsələn, yazıram İ üstü 27.
4'ə bölünən hissə hansı 27. Yazıram bunu in üstü 24. 24 4'ə bölünür axı. Vur i'nin kubu. Üzəri 4'ə bölünürsə in üstü 4 1 olduğundan deməli bunun cavabı 1'dir. Vur i'nin kubu. İ'nin kubu da mənfi idi. 1'i də mənfi i'yə vuranda olur mənfi i. Məsələn yazıram in üstü 2151. 51 olmasın, 53 olsun. 2153. Yazıram, in üstü 2152. Bilirəm ki, 2152 4'ə bölünür. Baxın, belə deyik də. 2153'ü bölürəm 4'ə. Oradan rahat görsənir. Yox, tam rahat yox. Buranın dərsini. Yəni, səbrinin. Məsələn, İ'nin üzerinde 2153'ü tapıram. 2153'ü bölürəm 4'ə. 21'in içinde 5 dənə. Qaldı 1. 15'in içerisinde 3 dənə. Oradan qaldı 3. 30'un içerisinde 8 dənə, düzdür mü? Demek bunu böldüm buna 4'ə. 538 qalıq 1. Demek yazıram in üzərində 4 üzərində 538. 4'ü 538'ə vuran nə eləyir? 2152'də. Vururam in üzərində 1'ə. Bu in üstü 4 1'dir. Demek bu olacaq 1. 1'i də vururam i'yə. Eləyir i. Veya başqa cür necə yazırım? Diqqət edin mi? Bilirəm ki, üzərində 4 olan isə i üstü 2152 4'ə bölünür. Vur i üstü 1. Bu üstü 4'ə bölünürsə, deməli bunun cavabı 1'dir. 1'i də vururam i-yə, i üstü 1'ə. Cavab oldu i. Və salam. Demek buna devam edelim. Z ədədinin, məsələn belə deyək. Deyək ki, komplikasiyada bu şəkildə verilir. 0 üstü gəl, B, İ. Bunda bu olur, komplikasiyada olur, sırf xəyal ədəddir. Aydın məsələ ki, məsələn, A üstü gəl, məsələn, 0, İ olanda, 0, İ-yə vuranda 0 edir, düzdür. Burada heç İ olmayacaq. A'nın özü nədir? Da bilirik ki, sırf həqiqədədir. Sırf həqiqidir. Həqiqətlər, indi komplekslərə də gələn şagird sözü ki, həqiqini bilir. Sıfır ədədi isə həm sırf, həm də xəyal ədəddir. Yeganə ədədi ki, həm sırf. Çünki sıfırı sıfır kimi də göstərmək olur. Sıfır vurulsun, i kimi də göstərmək olur. İndi komplekslərin qoşmasına baxaq. Qoşması nədir? Komplekslərin qoşması üzərində belə xəttlə yazılır. Olur. A çıxılsın, B, İ. Komplekslərin özü ilə məsələn qoşmasının hasili nə olur? A üstə gəl, B, İ-ni açıq, B, İ-yə vuranda nə eləyir? Olur. A kvadrat çıx, B, İ-nin kvadratı. Elə ki, bu ifadəni buna vuram. Bu cür düstürümüz var. O da nə olacaq? Rəngi dəyişik basıcam, göy basıcam. İ kvadratı mənfi 1'dir. Həmin mənfi 1 bunu müsbət edəcək. Olacaq A kvadrat üstə gəl, B kvadrat. İndi baxa görə kompleks ədədin modulu nədir? Modulu, bax belə yazmışım.